İnsan öləndən sonra öz süfrəsinin qonağı olur. Adətən dünyada insan kimisə qonaq çağırır, ev yiyəsi ayrı olur, qonaq ayrı. Amma bu məsələ biraz fərqlidir. İnsan öləndən sonra süfrə açılır. Süfrənin sahibi də insan özüdür, süfrənin qonağı da insan özüdür. O süfrənin yeməklərini insan göndərir bu dünyadan. Nə göndərdi, onu yiyəcək. O da Quran dönə-dönə tapşırır bizə, Ya əyyuhəlləzinə amənu, aleykum ənfusəkum. Ay iman əhli, sizi özünüzə tapşırıram. Özünüz özünüzdən müğayət olun. Çünki özünüz özünüzün qonağı olacaqsınız. Özünüz özünüzün qonağı olacaqsınız. İnsan diqqətli olmalıdır. O süfrəyə hər nə gəldi göndərməməlidir. Çünki o süfrədən özü istifadə edəcək. Və deyildi, insanın əməlləri təcəssüm edəcək. Öləndən sonra təcəssüm edəcək. Təcəssümdən məqsəd, yəni insan öz əməlinin həqiqətini görəcək, batinin görəcək, iç üzünü görəcək. Əməlin batini var. Necə bizim həm cismimiz var, həm ruhumuz, həqiqətimiz ruhumuzdur. Amma biz görəndə biri digərimizi, bu cismimizi görürük, ruhumuzu görə bilmirik bu gözlə. Amma bizim ruhumuz var, batinimiz var. Necə bizdə belədir, əməllərimiz də belədir. Bizim əməllərin də batini var, bir görünən tərəfi var, bir görünməyən tərəfi var. Əlbəttə bu görünməyən tərəf bəzi insanlara aiddir. Bəzi insanlar istisnadır. Bəzi insanlar nəinki öləndən sonra elə bu dünyada ikən əməlin batinini görürlər, iç üzünü görürlər. Heç ölüb getmək lazım deyil ki. Çünki onlar bu dünyada ikən öldürüblər özlərini. Başqa mənada. Mutu qablə ən təmutu. Ölməmişdən qabaq ölün. Nə mənada? Təsəvvür elə ölmüsən. İndi düşünürsən, ölmüşəm. O suallara cavab vermək var. Allahın hüzurunda dayanmaq var. Mizan var, sirat var. Elə təsəvvür elə, ölmüsən, ölməmişdən qabaq. İnsan ölməmişdən qabaq ölə bilsə, əməlin batinini görə bilər, əməlin iç üzünü görə bilər. Və bəzi insanlar görürdülər və məsumlar qəti şəkildə görürdülər əməlin iç üzünü. Həqiqətini görürdülər. O ki, bir nəfər ələleyhissalama əlində gətirdi rüşvət olaraq, xalva verdi ki, qəbunu yi, imam baxdı ona, dedi, əəntə muxtabit, əmzucunnə, əmsafihun, sən deyəsən, başın xərəb olub, dəlisən sən deyəsən, gətirmisən mənə rüşvət olaraq bunu verirsən, axı mən bunu için görürəm, batinin gör, batinin görürəm, ki ilanın ağzının suyu ilə qarışıb bunun batini, sanki ilanın zəhəri ilə qarışıb, mən bunu için görürəm. Sən görmürsən, yalnız zahirin görürsən. Amma insan ölüb qutarandan sonra daha burada istisna olmayacaq. Dünyada ikən istisna var, görməyənlər var. Amma ölüb qutarandan sonra hamı görəcək, əməlin batinin görəcək, əməlin iç üzün görəcək, əməlin özün görəcək. Həm qəbirdə görəcək, həm qiyamətdə görəcək, həm bərzəxdə görəcək. Quran-ı kərimdə ayə var, yəvmə təcidu, kullu nəfsin ma amilət min xeyrin muxtara. O gün elə gündür ki, qiyamət üçündür. İnsan əməlin özün görəcək, demir əməlin mükafatın. Yaxşı əməlin özün göstərəcək elə sənə. Məsələn, bir nəfərə ehsan eləmsən, onun özün göstərəcək elə sənə, bax. Və mə əmilət min su'in, pis əməlin özün göstərəcəklər. Elə ki, insan orada pis əməlin özün gördü, təvəddü, ləv ənnə beynəhə və beynəhu əmədən bəidə. Arzu edəcək ki, kəş mənim bu əməlimlə öz aramda uzaq-uzaq məsafələr olsun. Kəş bu əməl məndən uzaqda olaydı. Yəni, bu əməlin sahibi olmayaydım kəş. Kəş mən bundan uzaq olaydım. Orada insana göstərirlər orada. İnsan baxır əməllərini görür. Və deyildi keçən söhbətlərdə ki, İmam Baqir belə nəql eləyir İmam Baqir əleyhissalam. Deyir, insan öləndən sonra onu altı nur əhatə edir. O nurlardan biri daha çox nurludur. O başının üstündə dayanır və o sual verir sağda solda olana. Sən kimsən, sən kimsən? Mən üçün cavabım vermişdim sizə. Üç dənə demişdi, biri demişdi mən namazam, biri demişdi mən orucam, biri demişdi mən zəkatam. Ondan sonra həmən nur, parlaq nur
arxada dayanan, insanın arxasında dayanan nura üz tutub deyir, sən kimsən? O deyir, mən həccəm, bunun həcciyəm. Mən bunun yəni minasıyam, ərəfatıyam. Bunun oradakı əziyyətlə gezirdiyi ayaqları ağrıyırdı, mən oyam. Ondan sonra üzünü tutur həmən nur. Ayaq tərəfə görür, orada da bir nur var, deyir, sən kimsən? O cavab verir ki, mən bunun iman əhlinə etdiyi xeyirxah əməllərəm. Gəlmişəm, diyanmışam ayağının altında. Əgər o tərəfdən ona bəla gəlsə, qoymaram. Bütün nurlar əhatəyə alıb, qoymur bəla gəlsin buna tərəf. Bu beş dənə baxır o bir dənə nura. Çünki bu beş nurun nuru zəif idi o bir dənədən. O beş dənə üzün tutur başda dayanan nura. Deyir, biz dediysən, biz dediysənə biz kimi, bəs sən de görüm kimsən. Sən çox parıldıysan axı. O cavab verir, mən əhl-i beytin vilayətinin nuruyam. Bu şəxsi ki, əhl-i beytə məhəbbəti var idi, əhl-i beytin vilayətində idi, mən həmən o vilayətəm, o nuram. Çox parıldayır. Niyə o çox parıldayır? Niyə başda dayanıb? Allah istəyir başa salsın, qəbirdə də hətta başa salır ki, o birisi əməllər bu nura bağlıdır. O birisi nurlar öz nurunu bu nurdan alır. O nur olmasa o birisi nurlar yoxdur. Əhl-i beytin vilayətidir mühüm məsələ. Allah orada da başa salır. Və dedim sizə, insan var, heç getməmiş görür. Getməmiş görür. Şeyx Bəhai nəql eləyir. Şeyx Bəhai çox dəyərli bir şəxsiyyət olub. Çox dəyərli. Bu deyir, mən ariflərdən birinin yanına getdim. Arif şəxslə görüşdüm. Onunla görüşəndən sonra Arif mənə üzün tutdu, dedi ki, mən bir neçə gün bundan qabaq getmişdim qəbirsanlığa. Orada bir şey görmüşəm. Dedi, nə görmüsən? Dedi, gördüm, bir dənə cənazəni gətirdilər, bastırdılar. Çıxıb gedəndən sonra mən baxdım, gördüm, gözəl ətir iyi gəldi. Qıraqdan baxdım, gördüm, bir dənə gözəl simada bir nəfər, cavan gəldi. Gəldi, diyandı qəbrin kənarında. Diyanandan sonra bir də gördüm, gözdən itdi. Mənası budur, bu gözlə görmürdü. Mən də orada olsaydım, o da orada olsaydı, mən görməyəcəydim, o görəcəkdi. Onun gözü açıq idi. Deyir, bir də onu gördüm, bir üfunətli biri gəldi. Sonra üzümü tutdum, bağışda bir ifadəyə görə. Gördüm, bir dənə qara it gəlir. Gəldi, o da diyandı qəbrin kənarında. Ondan sonra bir də onu gördüm, həmən cavan oradan qayıtdı, gəldi. Oradan qayıdanda baxdım, gördüm, bunun üzü qana bulaşıb. Yaxınlaşdım buna. Dedim, axı bu nə məsələdir, sən kimsən? O cavab verdi ki, mən bu şəxsin, ölənin yaxşı əməlləri idim. O it onun pis əməlləri idi. Mən gəlmişdim ona munis olam, amma o it qələbə çaldı. Mənim üzümü yırtdı. Məni qana buladı. Ona görə mən çıxdım oradan gəldim. İndi bunun mənası budur, bunun yaxşı əməlləri ilə pis əməlləri toqquşub, pis əməlləri daha çox olub ki, buna qalib gəlib. Bu həqiqətdir, bəzi insanlar görür. Bəzi insanlar da görmür. Şeyx Bəhai burada nəqlidir ki, belə idi məsələ. Və deyildi, qəbrin vəhşəti var. Çünki insan elə bir məkana gedir ki, bugünə qədər ora getməmişdi. Ora daxil olan kimi qəlbinə qorxu daxil olur. Dəhşətli bir qorxu daxil olur. Düşünülməz hətta. Ki biz istəsək bugün sizə təsəvvür eləmək üçün bunu, həm özüm təsəvvür eləyim, həm siz təsəvvür eləyəsiniz, mən bacara bilmərəm onu sizə vəsf eləyim. Ki oxuyub belə başışmışam sizə. Mən vəsf eləyə bilmirəm, dil acizdir. Amma onu deyə bilərəm, bu qədər ki, çox dəhşətlidir, bu dünyada elə vəhşət yoxdur. İnsan düşür elə bir məkana ki, orada fikirləşir ki, məni nələr gözləyir? Məni nələr gözləyir? Mən nələrlə üzləşəcəm bu an? Kimlər gələcək məndən sorğu suala? Əməlim canlanacaq. Bu tərəfdən qəbrin sıxması, qəbrin əzabı bu insanın vəhşətinə səbəb olur. Amma necə ki, bütün dərdlərin dərmanı var, bu vəhşət dərdinin də dərmanı var. Amma bu dərmanı qabaqdan istifadə eləmək lazımdır, qabaqcadan istifadə eləmək lazımdır.
yuvatmaq olmaz, sonra istifadə eləmək olmaz. Necə insan görürsən, bəzi vaxtlar xəstələnir, gedir iynə dərmandan istifadə edir, sağalır. Amma bəzi iynə dərmanlar var, onu əvvəlcədən istifadə edirsən ki, xəstələnməyəsən. Məsələn, peyvətdən niyə istifadə edirlər? Ona görə ki, xəstələnməsin. Biz ora getməmiş o dərmanlardan istifadə edə bilərik. O vəhşəti özümüzdən uzaqlaşdıra bilərik. Biz özümüz azad edə bilərik biz özümüzü vəhşətdən. Həm xanım, həm kişi. Allah yol qoyub biz üçün. Biz istifadə eləməyimiz qalıb, bəhrələnməyimiz qalıb. O yollardan birincisi deyirəm. Onlardan biri budur. Kim bunu eləsə, eşit və dəqiq bil inşallah. Kim bu əməl eləsə, qəbir gecəsi qəbrin vəhşətindən amanda qalacaq inşallah. O nədir? O bir dənə xəstəyə baş çəkməkdir. Bir nəfər xəstələnib, evindən durursan, gəlsən o xəstəyə baş çəkirsən. Hədisdə belə vurgulanır, buyurulur. Kim bir dənə xəstəyə baş çəkə, öləndən sonra Allah bir dənə mələk göndərir ona. Mələk onu ilə munis olar, qiyamətə icən qalar onun yanında. Yəni, tək qalmaz. Da insanın ki, yanında mələk deyəndir, qorxusu olmaz ki. Mələk əgər şeytan gəlsə, ora müdafiə edər onu, qoymaz şeytan gəlsin axı. Mələk olan yerdə şeytan olmaz ki. Şeytan baxır, görür, mələk yoxdur, oradan sonra hücum edir. Əgər biz bu qəlbimizi elə eləyə bilsək ki, bu qəlbimiz mələklərin ziyarətgahına çevrilsə, onda şeytan gələ bilməz bu qəlbə. Qalu Rabbuna Allah sunmasdə qamutu tənəzzələ aleyhimul mələikə. Mənim bəzi bəndələrim var, dedilər, Rəbbimiz Allah istiqamət götürdülər, möhkəm deyandılar, tətənəzzələ aleyhimul mələikə. Mələklər nazil olar qəlbə, mələk qəlbə nazil oldu. Şeytanın orada nə işi var? Şeytan məgər orada həmlə eləyər. Qəbir də belədir. Gələk bu qəlbə insan mələk nazil eləyə bilsin ki, qəbirdə də mələk nazil olsun. Axı bu dünyanın batini də obrisi dünya, obrisi haləm. Bu dünyanı fırladırsan bu tərəfə, obrisi aləm görsənir. Təzdən fırladırsan yerinə olur dünya. Dünyanı əksinə fırladandan sonra olur ahirət, qiyamət, qəbir, bərzəx, sirat. Fırlatdın bu tərəfə oldu təzdən həmən ki, dünya. Dünyanın batinidir, ahirət.